rəhbər belə deyək şəxslər əldə eləyirlər. Mənim üçün maraqlıdır bu platformadan. Rəhbər şəxslərin də faydası olur. Rəhbər şəxslərin elə əsas burada maraq rəhbər şəxslərindir zaten. Əsas rəhbər şəxslərin işini rahatlaşdırır. Çünki rəhbər şəxslərin zamanı kağıza, Excel-ə, bu Excel rüsturu səhv hesablayıb, maaşı səhv hesablayıb getmir. Artıq rəhbər şəxs o digər tərəfdən bizdə məsəl üçün funksiyaların dostluklar var, hansı ki istifadəçi panelləri var. Bəli. İstədiyiniz istifadəçiyə istənilən siz dostluğu verirsiniz və ona uyğun olaraq istifadə edir. Məsəl üçün sizin mühasibiniz var. Mühasib sadəcə maliyyə əməliyyatını icra edə bilir. Qeydiyyatçının sadəcə müraciətləri daxil edə bilir, ya müqaviləni daxil edə bilir. Hər insan öz prosesini edir, hər əməkdaş və ümumi bir prosesi rəhbərlik sistem üzərinə görə bilir. Az əvvəl dediyim kimi bütün prosesləri admin panelindən, yəni rəhbərliyin panelindən görmək mümkündür. Yəni rəhbərlik üçün ən önəmli avtomatik maliyyə axını hesablanılır, avtomatik burslar hesablanılır, müraciətlərə nəzər olunur. Artıq hər hansı bir əməkdaşı çağırıb demir ki, bizə nə qədər müraciət olunub, necə cavablandırılıb. Bunları deməyə gərək olmur, çünki sistemdə zaten bunu görür.